Ben gördüğüm harcada da öyle, burada Mərdəkanda da. Hadi yani deyelim orada yani, da vardı. O aile onu necə uşağı 50'nin içinde bak belə tuturdular. Onun nazından onu uşaq elə gəlirdi bizim ha. Yanımıza kaçırdılar hamısı. Yani. Gəldi dayandı, oturdu mənim bıçağımda. Mən onu maç elədim, ha. Şekil çektirdi məndən. Duranda üzümə de bir de qəşək şillə vurdu. O ləzzət elədi. Dünyada o uşağın şilləsi qədər mənə ləzzət eləyən belə bir xoş nəsə ola bilməzdi. Mən özümü o kadar xoşbəxt hiss elədim ki. Başa düşürsünüz. O mənim şillə vurmağı da mı güzel idi? Bu kadar şirin.